Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayırıq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Xankəndi sakinləri hələ də içməli su qıtlığından əziyyət çəkirlər. Rus qoşunlarının komandanlığı şəhərdəki su təchizatı problemini həll etməkdə hələ də acizdir. Bunu Vodokanal şirkətinin direktoru Qaqiq Boğusyan Sputnik Ermənistan açıqlamasında deyib. Susuz qalan Xankəndi sakinlərinə Rus sülh məramlarının köməyi ilə su avtomobillərlə çatdırılır. Boğusyanın sözlərinə görə Xankəndini qidalandıran çaylardan biri tamamilə quruyub, digəri 2 saniyədə 10 litr su verir. Əvvəllər 95-100 litr verən digər çaydan indi 30 litr su götürmək olur. Su olmayan yerlərdə çox mənzili binaların və fərdi evlərin yaxınlığında 26 polietilen çən yerləşdirdik. Bu çənləri 24 saat doldururuq ki, əhali oradan su götürə bilsin deyə Pogosyan qeyd edib. Onun sözlərinə görə su təchizatı yalnız yağışlar başlayandan sonra bərpa olunacaq. Pogosyanın fikrincə son 30 il ərzində bu qədər uzun 53 gün davam edən yağış yağmayan bir dövr olmayıb. Bu arada erməni mətbuatı Şuşada aparılan aktiv bərpa işləri, yeni elektrik stansiyalarının tikintisi və azad edilmiş Azərbaycan şəhərinin fasiləsiz su təchizatı haqqında yazır. Xankəndinin bəzi erməni sakinləri sosial şəbəkələrdə özlərinə sual verir. Bəlkə də Azərbaycan hakimiyyətinin nəzarət altına geri dönməliyik. Qarabağın görünməmişdir çəlişi fonunda bütün Xankəndinin erməni əhalisi gec-tez başa düşəcək ki, Azərbaycan cəmiyyətini ilkən reinteqrasiyanın alternativi yoxdur.